Sizə xatırladığımda bir müğənni vardı, adını çəkməyəcəm. Mənim evimdə doğulmuşsunuz. Onda demək olar ki, elə ailə qurub bu hadisələrdən sonra çox gənc idim də. Hələ 19 yaşım vardı, düzün deyim. Bəli, çox gözəl. Çox, hamı bildiyi kimi də papa rəhmətlidən çox imkanlar bizə qalıb. Həddən ziyadə hamı bilirdi ki, nələr. Mən o müğənni mənə deyirdi, mən ona sponsorluq eləmək istəyirdim də. Yəni, pul tökürdüm ki, bəli, siz tanıyırsınız o müğənnini, sonra deyərəm sizə. İndi də tanımış müğənnidir, tanımış müğənnidir, Allah canını sağ eləsin. Siz mənə dediniz ki, təklikdə, Ceyla, etmə. Doğrudan dedim. Vallahi, deyəcək ki, vallahi dediniz ki, etmə, pulun heyifdir, etmə. İkincisi, maşındaydım, üzr istəyirəm, o da xəyəsən sürürdü, səhv eləmirəmsə. Onu rastlaşdı. Yox, onu demirəm, maşınla rastlaşdı. İki, dedim, filan müğənnini istəyirəm qabağa çəkin, bəs puldur da, imkan eləyim, qadındır bəlkə belə elə. Qızıllarıma qədər. Saxtın qoydu. Yox, qızıllarımdan belə istifadə eləyirdi. Özü eşidirsə bilir. Qulaq, siz bu müğənninin adını deyin, nə bizə? Yox, özüm istəyirdim. Qadındır ya kişi? Qadındır. Hələ kişi müğənnilər var, bu dəqiqə mənə borcu var, pul borcuları var, qaçırlar. Mən axtarım et, dudasıda dedim ki, mənim də imkanım indi aşağıdır. Etdiklərimi qaytarım mənə. Onu açıqlama versən, bütün, sən çox məşhur olacaqsan, mən bu... Yox, lazım deyil. Sən gəl piyana, bu daşı piyana. Hətta mənim qızıl olmamı belə itirdi, bilmirəm nə etdi, sonra tip